Nene. Schatjes. Ja. Naar de prachtige Tirana. Tjanana, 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 tjanana met tattoo. Sora. Shaving mommy patching. Tjanana, tjanana. Menene. Bye. Rübabə də görür rübabə. Bəbə. Uşqadan alım. Pakizə də görür pakizə. Uşqadan alım. Hamısını dəqiq deyir. İlkan ilə İlkan babadır. Düz deyirsən ona. Öp hamısını. Nənə babaların hamısını öp. Nənə ilə babana öp. Öpüş göndər. Qadan alım.